Salam əziz abituriyentlər, bugün məzunların buraxılış imtihanı idi və buraxılış imtihanının bəzi qrammatika sualları ki, əldə var, onların qısa olaraq cavabını demək istəyirəm ki, kimlər nə yazıb təxmini bilsin. Səsküyün hamısı buna görədir, bu cümlədə ikinci dərəcəli üzvün olub-olmamasını soruşurdu. Buna görədir, bütöv halda xəbər götürüləcək, çünki bu əvəzlik görə qoşma. Səsküyün hamısı səsküy mürəkkəb isimdir. Yəliklə işlənib özündən sonra mənsubiyyət gəldiyi üçün ismi birləşmə bütünlükdə mübtəda. Nəticədə burada ikinci dərəcəli üzvü yoxdur. Cümlə mübtəda xəbərdən ibarətdir. Açıqcasına sözünün kök və yarandığı söz fərqlidir. Deyirsəm, burada necə olacaq? Həmin variantı seçib abituriyent. Açmaq feilindən açıq sifəti, açıq sifətindən açıqcasına zərfi yaranıb. Yəni, doğru cavab kimi sözün kökü və yarandığı söz fərqlidir variantını seçmişsinizsə, düzgün cavabdır. Saxlama kamerasında bir leksik şəkilçi yox. Burada, düzdür, bir leksik şəkilçi var. Saxlamaq feilindən saxlama ismi yaranıb. Xeyli əziyyət çəkəndən sonra axtardığımız mağaranı tapdıq. Bu cümlənin sintaktik təhlili, tapdıq xəbər. Nəyi tapdıq, haranı tapdıq, mağaranı, tamamlıq, hansı axtardığımız feili sifət sadəcə təyin, nə zaman xeyli əziyyət çəkəndən sonra bütünlüklə tərkib olaraq zərflik götürüləcək. Növbəti sual qonaq olmaq üfüq sözlərində q birinci q səsidir. Q-dan sonra sait gəldiyi üçün q-x səsini verəcək, qonaq. Olmaq söz sonunda q-x səsini verir, üfüq alama sözü olduğu üçün burada da üfüq səsini verir.